deyər ki, Qarabağda artıq adamlar çoxdur. Mövsümün sonunda asta-asta onlardan qurtulmaq lazımdır, yola salmaq lazım futbolçuları. Bu Redon Cicadı, Diakabidi mənə görə, Amir Ramazanovun yerinə Richard Almeida gedir. Amir Ramazanovun yerinə normal bir üçüncü qapıcı tapmaq lazımdır. Kim fikrindən çıxıbsa denəzə. Maksim Medvedev müqaviləsi bitir. O da bilinmir qalmayacaq. Müqaviləsi bitir. Mən legionerlərdən daha çox danışırdım. Çünkü məsələn Keita'nın özünü də bəlkə yola salmaq lazım. Çünkü Keita bəli zirədə ən yaxşılardan idi ama Qarabağda o cür effekti vermədi. Burada o futbolu sərgiləyə bilmir. Bəlkə daha yaxşı variantlar tapmaq mümkündür.